Sen kime şimdi? Kim görüm aldı kırparı? 2016-cı il aprelin 1-dən 2-sinə keçən gecədən başlayaraq Azərbaycan və Ermənistan silahlı qüvvələrinin Qondarma Dağlıq Qarabağ Respublikasının hərbi birləşmələri arasında baş vermiş hərbi münaqişə. Aprel döyüşləri Dağlıq Qarabağda 1994-cü ildə atəşkəs haqqında saziş imzalandıqdan bəri ən şiddətli döyüşləri idi. Döyüşlər Azərbaycan silahlı qüvvələrinin qələbəsi ilə nəticələnmiş Tərtər rayonunun Talış kəndi ətrafındakı yüksəkliklər və Seyusulan kəndi, Cəbrayıl rayonunun Lələtəpə yüksəkliyi və Cocuq Mərcanlı, Göranboy rayonunun Gülüstan kəndi, Tərtər rayonunun Qazaqlar kəndi və Tərtər rayonunun Madagiz kəndi istiqamətində yollar düşməndən azad olunmuşdur. 5 apreldə hər iki tərəfin razılığı və beynəlxalq qurumların müşahidəsi ilə yenidən atəşkəs müqaviləsi imzalanmışdır. Buna baxmayaraq Ermənistan tərəfindən dəstəklənən separatçı qüvvələr atəşkəs imzalanmazdan bir neçə saat sonra onu dəfələrlə pozmuşdur. Azərbaycan Respublikasının verdiyi rəsmi məlumata görə Azərbaycan silahlı qüvvələri torpaqları azad etmişdir. Ancaq Ermənistan tərəfi bu ərazinin ölçüsünün sadəcə 800 hektar olduğunu və heç bir strateji əhəmiyyətə malik olmadığını iddia edir. Aprel döyüşləri özünün həcminə görə 12 may 1994-cü ildə razılaşdırılmış atəşkəs rejimindən sonra Azərbaycan qoşunlarının təmas xəttində baş vermiş ən böyük hərbi qarşı durma idi. Aprel döyüşlərinin başlanması barədə müxtəlif fikirlər vardır. Bəzi siyasi şərtçilərə görə döyüşlərin əsl təşəbbüskarı Rusiya və ya Türkiyə idi. Azərbaycan Prezidenti İlham Əliyev və Ermənistan Prezidenti Serj Sarkisyan aprelin 2-sində erkən saatlarda Birləşmiş Ştatlarda nüvə təhlükəsizliyi samitində evə qayıdırdılar. Bu zaman təmas xəttinin şimal-şərq və cənub-şərq sahələrində geniş miqyaslı döyüşlər baş verdi. Döyüşlər əsasən 257 km uzunluğunda olan təmas xətti üzərində yönləndirilmişdir. Azərbaycan Respublikası Müdafiə Nazirliyinin yaydığı məlumata görə 2016-cı il aprelin 1-dən 2-sinə keçən gecə gün ərzində bütün cəbhə boyu Azərbaycan mövqələri və yaşayış məntəqələri Ermənistan silahlı qüvvələri tərəfindən güclü artilleriya atəşinə məruz qalmışdır. Bunun nəticəsində dinc sakinlərdən ikisi ölmüş, 10 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri almış, cəbhənin ən gərgin Ağdərə, Tərtər, Ağdam və Xocavənd Füzuli istiqamətində yerləşən birliklər, artilleriya bölmələri və digər qoşun növlərinin birgə əlaqəli fəaliyyəti nəticəsində qısa müddətdə Ermənistan silahlı bölmələrinə qarşı cavab tədbirləri həyata keçirmiş. Ermənistan silahlı bölmələri cəbhənin müxtəlif istiqamətlərində 82 və 120 mm minaatanlardan və iri çaplı premyotlardan istifadə etməklə sutka ərzində atəşkəs 127 dəfə pozulmuşdur.